Salam, hər vaxtınız xeyir olsun. Real intervyu vaxtıdır. Bir neçə gün bundan əvvəl 3-cü yüksəliş müsabiqəsinin onlayn mərhələsi başa çatıb. İştirakçıların onlayn formada qatıldıqları imtihanda 7024 nəfər namizəd iştirak edib. Suallar verbal məlumatlarla işləməyə bacarığı, rəqəmsal məlumatlarla işləməyə bacarığı və abstrakt düşüncə olmaqla 3 blok üzrə aparılıb. Əlbəttə, bu haqda daha ətraflı danışacağıq. Hər kəsi maraqlandıran məsələləri studiyada müzakirə edəcəyik. Qonağım yüksəliş müsabiqəsinin işçi qrupunun rəhbəri, eyni zamanda Gənclər və İdman Nazirinin mavini Fərhad Hacıyevdir. Fərhad müəllim, xoş gördük sizi studiyamızda. Təşəkkür edirəm. Biz də sizə təşəkkür edirik. Fərhad müəllim, qeyd elədiyim kimi artıq yüksəliş müsabiqəsinin belə deyək, artıq onlayn versiyası başa çatıb və tamaşaçılar da bir qədər maraqlandıran məsələlər var. Öncə başlayardıq ki, bu başa çatma ilə bağlı hansı mərhələdədir yüksəliş müsabiqəsi? Təşəkkür edirəm. Tamamilə doğru buyurdunuz ki, 7000-dən artıq 7024 nəfər onlayn mərhələdə iştirak etdi. Mən istərdim onlayn mərhələni nədir, onu izah edim. Yəni, ölkəmizdə ilk dəfə olaraq bu qədər insan üçün eyni anda onlayn formatda imtihan keçirilmişdir. Yəni, distant şəkildə, təbii ki, distant şəkildə deyərkən, hər kəs öz istədiyi... Bu həm də məsuliyyətli bir məsələdir, distant formada imtihanların keçirilməsi. Tamamilə doğrudur. Yəni, eyni məqamda, eyni məqamda 7024 nəfər imtihan platformasına daxil olub, imtihan vermişdir və müsbət aldır ki, bu ilk dəfə keçirilməsi, bu qədər insan qoşulmasına, rekord sayda qoşulmasına baxmayaraq heç bir problem yaşanmadı. İnsanlar hamısı rahat imtihanlarını verə bildilər. 7024 nəfərdən 1325 nəfər növbəti mərhələyə keçid hüququ almışdır. 1325 nəfər. 1325 nəfər isə artıq siz qeyd etdiniz növbəti mərhələ, əyani mərhələyə də iştirak edəcəklər. Əyani mərhələ iyun ayının 10-11-i keçiriləcəkdir. Təbii ki, məhz 1325 nəfər əyani mərhələdə də iştirak edəcəkdir, bəli. 7024 nəfərin nəticələrini qiymətləndirərkən biz dünyada ən qabaqcıl test üsulunla keçirilən imtahanların qiymətləndirilmə sistemi sayılan T-şkala ilə qiymətləndirmə aparmışıq. Bu T-şkala bizim hamımızın bildiyimiz TOEFL, CMAT, SAT sistemlərinin qiymətləndirilməsi zamanı tədbiq olunur və biz bu T-şkala ilə ölkəmizdə ilk dəfə məhz yüksəlişdə belə yəni metod təqdim olundu, belə təcrübə tədbiq olundu və biz 1325 nəfər növbəti mərhələyə keçid hüququ verdik. Bu 1325 nəfər indi yəni mərhələ 2 gündən ibarət olacaqdır. 10-11-i. Birinci gün iştirakçılar öz nəticələrini təsdiq etməlidirlər. Bu onun üçündür ki, onlayn mərhələ zamanı, yəni distant mərhələ zamanı kimsə əgər kənar köməkdən yararlanıbsa, belə deyək, biz artıq onu yoxlamaq imkanına malikik və 1325 nəfər birinci gün öz nəticələrini təsdiqlətməlidirlər. Yəni, minimum 75% onlar düzgün cavab verməlidirlər təqdim olunan tapşırıqlara. Təbii ki, tapşırıqlar yeni tapşırıqlardır, amma format eynidir. Siz qeyd etdiyiniz 3 istiqamət üzrə suallar olacaqdır və növbəti gün isə deməli, idarə etmə bacarıqları yoxlanılacaqdır və idarə etmə bacarıqlarının yoxlanılması da dünyada bu sahədə tamamilə bir yeni prosesdir. Yəni, bunu artıq dünyanın qabaqçıl ölkələri tətbiq edirlər işə götürmə prosesində. Məsəl üçün, ABŞ-da, Kanada-da, yəni Avropanın digər, Avropanın böyük ölkələrində, İngiltərədə, Fransa-da, Almanya-da bu proses tətbiq olunur. Türkiyədə bu proses artıq başlanıb tətbiq edilməyə. Və biz bu proses zamanı biz yəni insanların idarə etmə səriştələrini yoxlayırıq. Onlara idarə etmə səriştələrinin yoxlanması prosesi belədir ki, iştirakçılara hansısa bir problemlər qarşıya qoyulur, tapşırıqlar verilir və onlar o tapşırıqdan hansı formada çıxacaqlarsa yəni onlayn sürətdə onu yoxlayırıq. Bu, biz birinci dəfə bu prosesi xaricdən, tamamilə xaricdən olan suallarla yararlandıq, yəni tapşırıqlarla yararlandıq. Belə ki, Kanadanın İdarə Etmə İnstitutu var, onların təcrübəsindən yararlandıq.
Amma təkcə onu öyrənməmiş. Yəni biz bir neçə bu sahədə olan qabaqçıl təcrübələri öyrəndik və tətbiq etməyə başladıq. İkinci il qismən xarici təcrübə oldu, amma üçüncü il tamamilə öz ölkəmizin təcrübəsindən yararlanırıq. İndi Dövlət İmtihan Mərkəzi ilə birlikdə xüsusi bir test formalaşdırılıb və bu məhz idarə etmə səriştələrini, idarə etmə bacarıqlarını yoxlamaq üçün. Yəni tam şəffaf formada bu müsabiqə həyata keçirilir bildiyim qədərilə və 2019-cu ildə artıq yüksəliş müsabiqəsi bizdə keçirilməyə başladı. Belə götürəndə çox da uzun bir il deyil, yəni qısa bir vaxtda bu müsabiqə çox böyük bir uğur qazanmağa başladı, bunun əks sədası artıq yayılmağa başladı. Ümumiyyətlə, bunu özəl edən nədir? Yəni bu formatda bir müsabiqənin keçirilməsi. Bu müsabiqə birisi Cənab Prezidentin təşəbbüsü ilə və onun sərəncamına əsasən keçirilir. Əsas məqsəd odur ki, yəni dövlət başçısında əsas məqsəd odur ki, idarə etmə sahəsində bacarığı olan insanlar aşkar edilsin və dövlətimizə təqdim edilsin. Və təbii ki, dövlət və ya özəl sektor bu insanlardan yararlana bilsin. Bu həm də bir növ bir sosial lift layihəsidir. Yəni, bəzən bizdə belə bir stereotiplər var ki, kimisə tanış olur, kimisə əlaqəli olan insanlar daha çox tanınır. Amma bu proses məhz belə negativ halların aradan qaldırılması üçün həm də insanların özünə güvənərək, biliyinə və bacarığına güvənərək artıq belə bir dövlətə özünü təqdim etmək imkanı vermək kimidir. Yəni, kimin bacarığı varsa, idarə etmə sahəsində və kifayət qədər biliyi varsa, artıq ona heç kim lazım deyil, müsabiqədə iştirak etmək yetər ki, onu bütün ölkə tanısın. Bizim 27 qalibi bugün ölkənin ən aparıcı qurumlarının rəhbərləri, dövlət qurumlarının rəhbəri, özəl sektordan demək olar ki, hamısı tanıyırlar və nəinki qaliblər, eyni zamanda yarın finalçı və finalçıların arxasınca belə deyək, bir ov başlandı. Hamı istəyir ki, onlarla işləsin. Çünki doğrudan da yarın final mərhələsinə gəlib çıxmaq belə kifayət qədər məsuliyyətlidir də belə deyək. Ya həm də çox böyük seçim mərhələsidir. Təsəvvür edin, bizim birinci müsabiqədə 11 minə yaxın 10.700 nəfər müraciət var idi. İkinci müsabiqədə 11.300-ə yaxın və üçüncü müsabiqədə 14.500-ə yaxın müraciət var və bu birinci müsabiqədə bizdə yarın finalda 300 nəfər iştirak edirdi. İkinci müsabiqədə 300-dən biraz çox 332 nəfər iştirak edirdi. Yəni təsəvvür edin, 11 min adamdan 332 nəfərin içində düşmək, yəni nə boyda seçim prosesindən bu adamlar keçmişlər və çox ciddi rəqabət var. Həqiqətən bizi sevindirən də məhz odur ki, bizim iştirakçılar kifayət qədər böyük potensiala malik iştirakçılardır və çox savadlı iştirakçılardır. Elə yarım final mərhələsində bizim ekspert qismində iştirak edən müşahidəçilər deyir ki, çox böyük potensiala malik iştirakçılarımız gəlib məhz bu mərhələlərə çıxırlar. Əsasən, bildiyim qədərilə gənclər üstünlük təşkil edir və bu müsabiqəyə onların qatılması həm də onlar üçün bir şansdır, onlar üçün belə deyək bir yoldur. Başlayırlar onlar buradan öz həyat yollarını belə deyək müəyyənləşdirmək üçün. Nə qazandırır ölkəmizə bu müsabiqənin keçirilməsi? Müsabiqə həqiqətən gənclər üçün çox böyük maraq təşkil edir. Yəni, gənclər çox müraciət edirlər. Demək olar ki, əsas iştirak qrupu məhz 21 və 41 yaş arası vətəndaşlarımızdan ibarətdir. Müsabiqəyə ümumiyyətlə yaş cenzi, iştirak cenzi 21-51 yaş arasıdır. Amma Azərbaycanda gənclərin yaşı 14-29-dur, qanun vericiliyə əsasən. Amma təbii ki, bu yaşdan üstün olan bizim gənc adamlarımız da belə deyək. Yəni, gənclik təkcə bizim onun yaşla deyib də qorxutmuyor insanları. İnsan nə qədər özünü heçə yaşda hiss edirsə, məsələn, o yaşda da gəncdir. Qəbul edilir. Yəni, iştirakçılarımız həqiqətən daha çox gənclər olurlar. Amma qaliblər arasında ən çox 31-41 yaş arası olanlar olur. Qaliblər arasında. Ölkəmizə nə verir? Ölkəmiz Azərbaycan gənc ölkədir. Yəni, müstəqilliyimizin
32-ci ilini yaşayırıq və ölkəmizə bugün üçün və bugünkü inkişaf templərini birlikdə addımlamaq üçün təcrübəli və bilikli insanlara ehtiyac var. Xüsusən də biz işğaldan azad olmuş ərazilərdə yenilik və quruculuq işlərini aparan insanlara ehtiyac var. Və bu insanları biz təbii ki öz sıralarımızdan, yəni öz vətəndaşlarımızdan seçməliyik. Azərbaycanın çox bu sahədə çox böyük potensialı var. Yəni müsabiqə bunu təsdiq edir ki, çox savadlı, bacarıqlı, vətənini sevən insanlar var ki, onlar ölkəmiz üçün çalışmağa çox istəyirlər və özlərini belə deyək də ölkəmiz üçün faydalı olmaqlarını istəyirlər. İstəyirlər onların da bu prosesdə töhfələri olsun. Və biz əsas məqsəd burada təbii ki, Cənab Prezident tərəfindən qoyulmuş məqsəd ölkədə kadr ehtiyatı bankının yaradılmasıdır ki, hər hansı bir sahə üzrə peşəkar lazım olduqda məhz o banka müraciət edilsin və o bank o prosesi idarə aparmaq üçün o məhz dövlət bu bankdan yararlansın. Həm də gələcək üçün kadrlar yetişdirirsiniz. Təbii də, yəni kadr ehtiyatı bankı. Əyani formada bunu tam olaraq hər tərəfli formada. Yəni biri var ki, hansısa bir mərhələni keçələr, amma artıq onlar bu müsabiqənin içərisində tam bir peşəkar bir kadr kimi yetişirlər. Bəli, bunlar müsabiqənin, artıq müsabiqəyə gələndə kimin ki kifayət qədər bacarığı və biliyi varsa, onlar təbii ki gəlib müsabiqənin final mərhələsində çatır, qalib olurlar. Amma eyni zamanda müsabiqənin iştirak prosesində belə onlar formalaşırlar, yeni biliklər əldə edirlər. Yəni bu müsabiqə təkcə yarış deyil, eyni zamanda bir növ bir tədris, marifləndirmə prosesidir. Çünki burada tətbiq olunan yeniliklər o iştirakçıların heç bir zaman ondan öncə qarşılaşmadığı bir prosesdir. Və birinci müsabiqənin qalibləri təbii ki ilk dəfə keçirilirdi deyə heç vaxt bu prosesdən qarşılaşmamışlar. İkinci də artıq bizim bir nəfər qalibimiz ötən müsabiqənin finalçısı belə olmuşdur. Yəni bu belə deyim, bunlar qaliblərdən və yaxud iştirakçılardan belə sorsanız onlar üçün əsas məqsəd bu prosesdə iştirak edir. Yəni qalib deyil, bu prosesdə iştirak etmək və bu prosesdən yararlanmaq idi. Yararlanmaq da deyəndə biz təbii ki, yəni qaliblərin müəyyən pul mükafatı var. Təşkilat Komitəsinin qərarına əsasən qaliblər 20.000 manat pul mükafatı alır. Adları kadrların ehtiyat bankına daxil edilir və çox böyük intellektual çevrəyə çıxışları, intellektual və işləyən çevrəyə çıxışları əmələ gəlir. Bizdə, məsəl üçün, məlumat var ki, istər yarın finalçılar, istər finalçılar, artıq elələri var, birgə şirkət qurublar, elələri var, hansısa bir yeni ideyalar ətrafında işləyirlər, bir-birlərinə iş təklifləri edirlər. Yəni, bu bir, belə deyək, işgüzar, intellektual bir çevrə. Bir-birinə bağlı bir sistem olaraq, şəbəkə kimi yaranır. Belə deyək ki, davam edir. Fərhad müəllim, biz qeyd elədik sizlə, siz də qeyd etdiniz, artıq onlar onlayn formada başa çatdı yüksələş müsabiqəsi və əyani formada onlar başlayacaqlar yeni bir mərhələyə. Bəs iştirakçıları daha hansı yeniliklər gözləyir bu ərəfədə? Yəni, iştirakçılar əyani mərhələni qeyd etdim ki, yoxlamanın və idarəetmə bacarıqlarının mərhələni bitirəndən sonra təxminən 300-ə yaxın iştirakçı yarın final mərhələsinə keçid hüququ alacaqdır. Yarın final da biz ilk dəfə məsələ yüksəliş, birinci yüksəlişdən biz bunu tətbiq etməyə başladı və bu da ölkəmiz üçün bir ilk idi. Assessment conference formatı var, yəni qiymətləndirmə konferansıdır. Burada iştirakçılar komandalara bölünürlər, 6 nəfərlik, 5 nəfərlik komandalara bölünürlər və hər komandanın üzərinə deməli, bir nəfər ekspert müəyyən edilir. O ekspertlər də öncədən bizim yoxlamaq istədiyimiz səriştələr üzərində xüsusi təlimlər keçirlər. O səriştələr necə qiymətləndirilir? O təlimlər də xarici təlimçilər tərəfindən keçirilir. Mən qeyd etmək istərdim ki, doğrudan da HR sayəsində yüksəliş çox böyük yenilik elədi ölkəmizdə və
artıq dövlət qurumları və özəl şirkətlər belə yüksəliş formatından öz seçim proseslərində yararlanmaq istəyirlər və mən müsbət haldır ki, biz Dövlət İmtihan Mərkəzindən də çox ciddi əməkdaşlığımız var və Dövlət İmtihan Mərkəzi özü belə, məsəl üçün, artıq səriştə modelinə keçid haqqında düşünürlər və yəqin ki, növbəti dövlət qulluğu sayəsində keçirilən imtihanlarda məhz bu modeldən, yəni səriştə modelinin yoxlanması modelindən istifadə ediləcəkdir. Yəni bu müsabiqə həm də digər belə başa düşdüyüm ki, sahələrə də bir nümunədir. Bəli. Artıq belə deyək, hazır bir formada oradan yararlanırlar, faydalanırlar. Bəli. Öz sahələrini inkişaf etdirmək üçün. Bəli. Bu da çox müsbət bir haldır. Çox müsbət Çünki hansısa bir tutaq ki, biznes sahəsini götürə bilərik və yaxud da digər bir nə bilim, təsərrüfat bir sahəsini götürə bilərik və onlar özlərini inkişaf etdirmək üçün buradan yararlanırlar. Bəli. Hər tərəfli formada. Çünki siz qeyd dediniz ki, onların həm idarə etmə bacarıqları, intellektual səviyyələri, Hı. bütün bunlar hamısı yoxlanır. Çünki bəzən ola bilər ki, bir şəxs çox yaxşı intellektual bacarığa malik ola bilər, amma onun idarə etməsi zəif Hı. ola bilər. Amma siz belə anladığım qədəriylə bunların hamısını əhatə edirsiniz və bu formada şəxsləri, kadrları yetişdirirsiniz. Bəli. Biz tamamilə doğrudur. Biz təkcə bilik deyil, eyni zamanda bacarıqları imtahana çəkirik, belə deyək. Və bizim, məsələn, yarın final mərhələsində və final mərhələsində qalib iştirakçılara xüsusi tapşırıqlar verilir, komanda tapşırıqları verilir və o komandada onlar özlərini necə aparırlar, həqiqətən mi lider ola bilirlər və yaxud stresləri necə idarə edirlər, hansı məqsədlər qarşısına qoyurlar, deməli, vaxtı necə idarə edirlər, yəni sonra verilən tapşırığın sosial əhəmiyyəti nədir, onu nə dərəcədə qiymətləndirə bilirlər. Biz bunları yoxlayırıq və bizim ekspertlərin qeyd etdiyim kimi xüsusi qiymətləndirmə cədvəli və təlim nəticəsində onlara verilən tapşırıqlar vasitəsilə biz məhz o komandanın liderini müəyyən edirik. Sonra şəffaflığın təmin edilməsi üçün o komandalar da yenidən formalaşır və komanda yoldaşları hərəsi başqa-başqa komandalara düşürlər ki, hər hansı bir komanda oyunu belə deyək olmasın və yaxud onları qiymətləndirən ekspertlər müəyyən belə deyək, əlaqələr yaradılmasın deyə biz hətta gün ərzində 2 dəfə, 3 dəfə komanda tərkibini yeniləyirik ki, yəni şəffaf proses, tamamilə proses şəffaf formada keçsin. Bu axı siz maraqlı bir məqamı qeyd elədiniz ki, bura gələn iştirakçılar çox məmnun olurlar. Hı. Hətta belə deyək, qalib olmayanlar belə buradan çox belə yaxşı formada ayrılırlar. Və olur mu ki, həm də qalib olmayanlar, həm də burada çox şey öyrənirlər və tam bir bacarıqlı deyək, bir kadr olaraq öz o gəldikləri yerdən davam edirlər. Bəli, tamamilə doğrudur. Yəni, bizə müsabiqənin çox müsbət cəhətlərindən biri də odur ki, hətta qalib olmayanlar belə buradan, müsabiqədən çox müsbət ayrılırlar və biz sonradan onlardan çox müsbət rəylər alırıq. İstər sosial şəbəkələrdə, istər ümumiyyətlə belə şəxsən münasibətlərdə çox deyirlər, yəni müsbət qiymətləndirirlər və öz iştiraklarından həqiqətən razı qaldıqlarını bildirirlər və maraqlı məqamdır ki, məsəl üçün biz qalibləri elan edəndə belə o komanda üzvləri hansı masadan ki qalib çıxmışdır, onlar belə həqiqətən təsdiqləyirlər ki, doğrudan da bizim masada güclü lider qalib gəldi, yəni güclü iştirakçı qalib gəldi. Bu prosesin həm şəffaf keçdiyini, eyni zamanda çox doğru keçdiyini. Çünki bizim qiymətləndirmə zamanı birinci mərhələdən tutmuş belə finala qədər qiymətləndirmə həm də bir növ bir sosial məsuliyyət baxımından da bir qiymətləndirmədir. Yəni insanlar nə qədər özlərini məsuliyyətli bu cəmiyyətdə belə deyə, nə qədər sosial bir sosial baxımından nə qədər həm məsuliyyətli, həm də bunu dərk edərək düzgün proses getdiyini onlar belə deyə də özləri həm şahidi olurlar, həm də
iştirakçısı kimi bilirsiniz necə? Burada belə çox belə bir maraqlı məqam var. İnsanlar həqiqətən də 300 nəfər bizdə finalçı, yarım finalçı olur. 332 nəfər keçən il yarım finalçı idi. Onların hər biri ölkəmiz üçün doğrudan da layiqli bir vətəndaş, savadlı, bacarıqlı bir idarəçidir. Onlar hər biri bilirdilər ki, məsəl üçün, ki, qalib olmasalar belə, artıq onlar 13.000 nəfərdən, 12.000 nəfərdən seçilmişlər. Onlar onu dərk edirlər. Və eyni zamanda onlar artıq yarım finalçı olduqlarına özlərinə bir güvən yaranmışdır ki, mən bu prosesdən yarım seçib, finala qədər bura qədər gəlib çıxmışam və demək ki, mənim kifayət qədər böyük potensialım var. Amma onlar o potensialı artıq öz yarım finalda demək olar ki, çox ciddi rəqabət olur. Amma o rəqabətdə belə nə qədər güclü namizədlər qalib gəlir, siz onu yəni gəlib, mütləq gəlib bir dəfə biz sizi dəvət edərik, gəlib iştirak edərsiniz. Nə qədər güclü potensial ortaya qoyulmalıdır ki, orada qalib olasan. Və iştirakçılar belə özləri onu hiss edirlər. Və onların sosial məsuliyyəti onlara imkan verir ki, dərk eləsinlər ki, həqiqətən də proses həm şəffaf keçib, həm də doğrudan da ən layiqlilər qalib gəlir. Efendim? Bizim qaliblər, üzr istəyirəm, bizim qaliblər belə onların sosial məsuliyyəti var. Bizim finalçıların belə sosial məsuliyyəti çox yüksək dərəcədədir və onların o prosesdən sonra, yəni finaldan çıxdıqdan sonraki həyat tərzini biz təbii ki müşahidə edirik. Yəni onları belə həm sosial şəbəkələrdə və eyni zamanda canlı olaraq müşahidə edirik və görürük ki, bunların hər biri ölkəmiz üçün bir dəyərdir. Doğrudan. Fərid müəllim, biz sizə uğurlar arzuyuruq. Çünki qarşıda da hələ sizi məhsuldar bir mərhələ gözləyir. Həm sizə, həm sizin iştirakçılarınıza da uğurlar arzuyuruq. Yolları, belə deyək, açıq olsun, şansları bol olsun. Təşəkkür edirəm sizə studiyamıza gəldiyinizə görə. Çox sağ olun. Belə, bir daha xatırladım ki, qonağım Yüksəliş müsabiqəsinin işçi qrupunun rəhbəri, eyni zamanda Gənclər və İdman Nazirinin müavini Fərhad Hacıyev idi. Yenidən görüşmək ümidi ilə hələlik.